20 yanvar hadiselerinin 25. il dönümünü qeyd etməyimizə sayılı günlər qalıb. İl əvvəl Sovet ordusuna müqavimət göstərən, meydanlara çıxıb mübarizə aparanlara həmin gecənin canlı şahidi kino rejissor Vahid Mustafayevın Qanlı Yanvar filminin hazırlıq işləri artıq yekunlaşır. Qanlı Yanvarın afişaları şəhərin müxtəlif yerlərində asılıb. Yanvarın 20-si Ümumi Respublika nümayişinə çıxarılacaq filmin treyləri kinoteatrlarda nümayiş olunur. Ayşəm Rüstəmovanın reportajı. 20 yanvar hadisələrinin 25-ci il dönümünə həsr olunan Qanlı Yanvar filminin afişaları paytaxtın müxtəlif yerlərində asılıb. Bakının mərkəzi küçələrində afişaların asılması könüllülərin iştirakı ilə gecə saatlarına qədər davam edib. Qanlı Yanvar filmi rejissor Vahid Mustafayevin Azərbaycanın ən yeni tarixinə işıq salan ikinci işidir. Bundan əvvəl təqdim olunan Xoca filmi kimi Qanlı Yanvar da böyük maraqla gözlənilir. Filmin treylerini izləyənlərin təəssüratı belə deməyə əsas verir. Niye qırxaldın? Qanlı Yanvar, Vahid Mustafayevin filmi. Hələ ki treylerine bakmışam, mənə gəlir ki treyleri filmin özü də treylerden heç də geri qalmayacaq, çox səviyyəli alındı. Mənə gəlir ki çoxdan belə şeylər eləməli idi. Sizə minnətdarlığımı bildirirəm, həqiqətən çox maraqlıdır və mütləq gəlib bu filmi izləyəcəm öz yaxınlarımla, dostlarımla. Treylərə baxdım, çox bəyəndim, hiss olunur ki bəyənalı filmdir, təsir eləyəcək cəmada, əminəm ki gəlib baxacaq. 38-45 Qanlı Yanvar filminin əsas sujet xətti Azərbaycanın şanlı səhifəsi müstəqillik yolunun başlanğıcı yanvar hadisələri üzərində qurulub. Rejissorun özünün bu hadisələrin canlı şahidi olması filmdə 25 il əvvəlki tarixin olduğu kimi bədiləşməsinə yardımcı olub. Həmin vaxt Sovet ordusunun hər maşınından keçirdiyi Azərbaycan xalqının qətliamı insanlığa qarşı törədilən ən dəhşətli cinayət kimi bəşər tarixinə düşsə də, kino tarixində ilk dəfə Qanlı Yanvar filmi bu hadisələri əbədləşdirdi. Müstəqillik sənaməsinin yazıldığı 20 yanvar hadisələrinin iştirakçısı olan və bu olayların şahidi ola bilməyən bütün insanların Qanlı Yanvar izləməsi üçün Azərbaycan kino tarixində ilk dəfə ümumxalq nümayişi keçiriləcək. Bütün ölkə üzrə eyni vaxtda baş tutacaq nümayiş yanvarın 20-sindən başlayacaq. Thank you.